Göyçayın Qara Məryəm kənd sakinləri internet problemi yaşayır. Ötən ilin son aylarında əhaliyə Cipon texnologiyası ilə internet xidməti göstərilməyə başlansa da, amma nədənsə bəzi ailələr bu xidmətdən kənarda qalıblar. 10 ailəyə yaxındır da, 10 ailə olar. Burada internetdən əziyyət çəkirik. Qazımız, ışığımız var, amma internetimiz yoxdur. Kəndə çəkilib bizi nəzərə almırlar, çəkmirlər. İnternetsiz əziyyət çəkirik. Uşaqlarımız, yaşlarımız, cavanlarımız internetlərdən əziyyət çəkir. Olsa yaxşı olar da, indi təhsilə də hamısı köməkdir. Mənə deyirlər ki, layihədə yoxsan. Mən Azərbaycan vətəndaşıyam. Mən də istəyirəm o layihəyə düşüm, mənə də internet çəkilsin. Sakinləri narahat edən məsələ ilə bağlı Azər Online şirkətinin marketing bölümünün rəhbəri Şəfəq Fətullayeva sorğumuza belə cavab verib. Sorğunuza cavab olaraq bildiririk ki, Göyçay rayonunun Qara Məryəm kəndində Online Azərbaycan layihəsinin əsas operatorlarından olan Azər Online Ltd. BM şirkəti tərəfindən tikinti quraşdırılma işləri başa çatdırılaraq 30 oktyabr 2023-cü il tarixlərindən əhaliyə Cipon texnologiyası ilə internet xidməti göstərilir. Layihədən kənar ərazidə yaşayan sakinlər üçün istisna hal kimi əlavə dirəklər basdırılmağa başlanılıb. Müraciət etən şəxslər Online Azərbaycan layihəsi çərçivəsində ən qısa zamanda internetlə təmin olunacaqlar. İnternetlə bağlı problemlərini dilə gətirən şəxslər bildirib ki, artıq ərazidə dirəklərin basdırılmasına, xətlərin çəkilməsinə başlanıb. Bəzi evlər isə artıq internetlə təmin ediliblər.